Azərbaycanın Serbiyadakı səfirliyinə müvafiq tapşırıq verilib. Ermənistana silah satışı ilə bağlı Serbiya tərəfi məsələni araşdırır. Bunu Azərbaycan prezidentinin köməkçisi Hikmət Acıyev bildirib. Qeyd edib ki, Serbiya tərəfi Azərbaycanın müraciətinə cavab verəcək. Ermənistan Respublikası xarici ölkələrdən idxal etdiyi bu silah sursatı Azərbaycana qarşı təcavüz siyasətini davam etdirmək üçün istifadə edir və Ermənistan Silahlı Qüvvələri mülki əhalinin mülki obyektləri hədəf almaq üçün istifadə edir. Həmçinin də Ermənistan Respublikası beynəlxalq aləmdə qara silah ticarəti ilə məşğul olan bir dövlət olaraq ad çıxarmışdır. Bundan əvvəlki dövrlərdə də belə bir hallar olmuşdur ki, Ermənistanın siyasi hərbi rəhbərliyində təmsil olunan şəxslər tərəfindən saxta şirkətlər yaradılır və bu şirkətlər vasitəsilə müxtəlif ölkələrdən ucuz qiymətə alınan silah və sursatlar sonra digər münaqişə ərazilərinə yönləndirilir. Hətta Ermənistan vasitəsilə idxal olunan və sonradan başqa tərəflərə ixrac olunan silah və sursatın terroristlərin əlinə keçməsi kimi də hallar vardır. Ona görə də Ermənistanla bu qəbildən olan əməkdaşlıqda iştirak edən dövlətləri də biz maksimum həssaslığa və eyni zamanda da beynəlxalq səviyyədə adi silahlar üzərində olan nəzarət rejimlərinə ciddi şəkildə riayət etməyə çağırırıq. Məsələni CBC-yə şərh edən hərbi ekspert Ramil Məmmədli deyir ki, məsələyə beynəlxalq hüquq və qanunvericilik kontekstində yanaşsaq, adi ticarət sövdələşməsi kimi görünə bilər. Lakin burada çox vacib olan məqam silahların kimə satılmasıdır. Yəni, Serbiya həmin silahları kimə satıb? Ermənistanı. Ermənistan isə işğalçı ölkədir. Serbiya hər halda Azərbaycanla arasında olan dostluq münasibətlərini, iqtisadi və siyasi əlaqələrin yüksək səviyyədə olmasını nəzərə almalıdır. Çünki bu günləri Serbiyanın hər hansı bir hökumət qurumu, hər hansı bir dövlət qurumu deyə bilməz ki, biz o satın almadan xəbərimiz olmayıb. Çünki həmin satın almanın təsdiqlənməsi prosesi hökumətin müvafiq dövlət qurumlar, müvafiq qurumlarında həyata keçirilir. Hərbi ekspertin sözlərinə görə istənilən ölkədə heç bir özəl şirkət silah və hərbi təyinatlı texnikanı hər hansı bir xarici ölkəyə öz şəxsi maraqları zəminində sata bilməz. Yəni bundan Serbiya hökumətinin birbaşa məlumatı olub. Bu çox təəssüf edici faktdır. Hesab edirəm ki, Serbiya Ermənistanla əməkdaşlıq edərkən bir məqama diqqət yetirməlidir. Ermənistan hansı ölkədir? İşğalçı ölkədir. Və bu haranı, kimin, hansı ölkənin ərazilərini işğal edib, mənimlə çox yaxşı iqtisadi, siyasi əməkdaşlığı olan bir ölkənin ərazisini işğal edib. Bu baxımdan bildirmək istəyirəm ki, Serbiya hökuməti, Serbiyanın müvafiq qurumları bu məsələyə cavab verməlidirlər və müdafiə sənayesi qurumları bu məsələ ilə bağlı məlumatlandırılmalıdır. Əks təqdirdə Serbiya Azərbaycanla olan milyon dollarlarla belə deyək, əməkdaşlığı, milyon dollarlarla ölçülə bilən iqtisadi əməkdaşlığına ciddi zərər vurmuş olar. Qeyd edək ki, Serbiyadan Ermənistana minamyotlar və müxtəlif kalibrli hərbi sursat da daxil olmaqla böyük həcmdə silah sursat göndərilib. Bununla bağlı Serbiyanın Azərbaycandakı müvəqqəti işlər vəkili Danisi Veynoviç Azərbaycanın Xarici İşlər Nazirliyinə çağırılıb. Xarici İşlər Nazirinin müavini Xələf Xələfov bununla bağlı rəsmi Bakının narahatlığını qarşı tərəfə çatdırıb və izahat tələb edib. Nailə Həsənova, Ülvə Sabirqızı, CBC.